Özünü xalqın 1 nömrəli xidmətçisi adlandıran Prezident İlham Əliyevin kadrlara xalqa xidmət edin tapşırığı digər rayonlarda olduğu kimi Ağcabəddədə də yüksək səviyyədə icra olunur. Rayon icra hakimətinin başçısı Rafil Hüseynov aprelin 20-də növbəti səyyar qəbulunu Muğanlı kəndinin sakinləri ilə keçirib. Qəbulda Yeni Azərbaycan Partiyası Ağcabədi rayon təşkilatının sədri Rəşən Əhmədov, hüquq mühafizə orqanlarının, idarə, müəssisə, təşkilatların rəhbərləri və kənd sakinləri iştirak edib. İcra başçısı öz çıxışında Vətən müharibəsi zamanı Rəşadətli ordumuzun Ali Başkomandan İlham Əliyev rəhbərliyi altında qazandığı qələbədən eləcə də düşmən işgalından azad olunan torpaqlarımızda görülən geniş avatlıq, quruculuq işlərindən söhbət açıb. Təsərrüfatlarda meydana çıxan çətinlik və problemlərin həlli istiqamətində icra hakimiyyətinin köməyini əsirgəməyəcəyini vurğulayan rayon rəhbəri belə görüşlərin əhali arasında ictimai fəaliyyətin artmasına doğma torpaq üçün təsəvvüfkeçlik hissinin yüksəlməsinə səbəb olduğunu xüsusi ilə qeyd edib. O bildirib ki, bu görüşlərin müntəzəm keçirilməsi problemlərin vaxtında həll edilməsi, vətəndaş məmnunluğuna nail olunması qarşıya qoyulan ən vacib məsələlərdən biridir. Qəbul zamanı Rafil Hüseynov yerli sakinləri, istehsalçıları diqqətlə dinləyərək, onların səsləndirdikləri içməli və təsərrüfat suyunun qıtlığı, qaz həmçinin işıq problemlərinin həlli istiqamətində öz tapşırıq və tövsiyələrini verib.